qayın kəndinin ən uca nöqtəsi. Burdan Zəfər Dağımızın məhz bu nöqtəsindən baxanda dünyanın Paris, Berlin, Vaşinqton kimi paytaxtları, Strasburq, Brusel kimi beynəlxalq mərkəzləri adamın ayağı altında görünür. Ya da ümumiyyətlə heç görünmür. Ona görə ki bu yüksəklik metrlə yox, quş uçuşu hündürlüyü ilə deyil, şəhid ruhlarının dövrə vurduğu ucalıqla ölçülür. Bu çalıxdan düşməndə, dostda o qədər aydın görünür ki, məşhur Zəfər Dağı bu gün də Fransa'nın zəfər rəmzi sayılır. Eyni adlı əsərin müəllifi Elix Remark da öz adında iki məna daşıyırdı: Alman, fransız. Bir məna müəllifin kitab ciltliyən atasının adındakı fransız mənşəli Fransa, digəri isə həmin atanın əslən alman olması ilə bağlı idi. Neçə vaxt idi ki, Fransa məs bu prosesi hazırlayırdı. Qəssenatda Gə, İrlanda, Gə, Artsaq digə bəslədiyi bizim Qarabağda hazırladı, özünü arxa plana keçirərək ötürmək elədi. Aşbanın Almaniyalı deputatına zərbəni də Almaniyanın Svabi soyadlı fransa endirdi. Hədəfi is əlbəttə bizim Zəfər Dağımız idi. Strasburqda Aşban iclasında biz Azərbaycana o metis mutantlığın birgə həmləsinə şahidlik elədik. Bir də həmin oldu ki, Fransa öz Zəfər Dağını Azərbaycanın Zəfər Dağı ilə bir sradə görməyi şeynə sıxışdırmır. Qərb sələpçiləri hesab elirlər ki, Zəfər Dağı hər yerdə yalnız onlara məxsus olmalıdır. Elə buna görə də AŞ-ın Strasburqda qəbul etdiyi qətnamə yalnız ilk baxışdan Azərbaycanın əleyhinə verilən qərar kimi görünə bilər. Əslında isə bu haqqın və beynaxalq hüququnun əleyhinə cızmaq qralanmış kağızdır. Amma həm də sadəcə kağız deyil. Dost-düşməni üzə çıxaran lakmus kağızıdır. Bənoqot mütəfəqqilik, eyni platformanı bölüşməyi kimi qəbul edilən şablon ifadələri bir kənara qoyaq. Gəlin məsələnin sadəcə insani tərəfi üzərində dayanaq. Çünki bütün assambleyalar, təşkilatlar, ittifaqlar adamlardan ibarətdir. Bir az əvvəl Xocalı deyirdik. İndi tər təmiz, yazılmamış vərəqdək, ağappaq görünən, fırtınadan sonra sanki heç nə olmamış kimi sakit dənizə bənzəyən Xocalı da. O Xocalı da ki, 32 il əvvəl tarix burda qanla yazılırdı. Onda da elə indiki kimi soyuq qarlı xocalı ilə soyuq qanlı qərb var idi. O yerlərdə imdadə çağıran, silahсыз insanlar, yaşlılar, qadınlar, körpələr, küləyin qovduğu qar dənəcikləri kimi o tərəf bu tərəfə səpələnirdilər. Donmaq ərefəsində gülləbaranla anasının, nənəsinin döşü ilə bir-gibiyə səsi kəsən körpələrin, uşaqların, ata-anaların ağlayıb qutarmağa çatdırmadığı, boğazlarında donub qalan qəhərləri, hıçqırıqları Çingiz Mustafaev öz səsi ilə, öz hönkürtüsü ilə, öz boğazından dünyaya açıq buraxırdı. Və o zaman bu kadrları bütün yer küresi, fransalı, almanyalı, niderlandlı, qərbdə, birləşmiş ştatlı, kanadalı, manadalı dünyada izləmişdi. İzləmiş və susmuşdu. Susurdu. Bu gün də Azərbaycan mövzusunda susurlar. Amma məğlub Azərbaycan mövzusunda susluqları tək yox. Onda heç olmasa dişlərinin arasında nəfəs yeri saxladıqları hissədən ara bir fısıldayırdılar. Bugünkü qalıb Azərbaycanı isə o boş ağız yerlərini də bağlayaraq diş qıcıyaraq susurlar. Onlar nə istəyirdilər? İstirdilər ki Azərbaycanı 5 ildən, 10 ildən bir məsələm Ağdam məscidindən dövlət başçısına gətirdikləri belə daş parçaları ilə sevindirsinlər, ümid versinlər. Canamaz arasında mühür kimi. Ulu öndər Heydər Əliyevin bu emosional əzəmətini mən heç vaxt unutmayacam. çox thank you very much. Qarabağı Azərbaycanə bax bu yolla çüngül çüngül daş parçaları ilə qaytarmaq istəyirdilər. O zaman işğal altında qalan ərazilərimizin miqyasını, həcmini nəzərə alaraq hesablamağa çalışaq. Görək torpaqlarımızı bu şəkildə bu minvallə geri qaytarmağa neçə min illik lazım olmalı idi. Amma mən İlam Əliyevin, birinci xanım Mehriban Əliyevanın Ağda məscidinə varid olma mənzərəsini də unutmayacağam. Heydər Əliyevə bağışlanan kiçik daş parçasının cücərib Quran-ı Karimlə birlikdə İlham Əliyevin əlində yenidən pöhre verməsini, köklü yataqlı Qaraqay boyunda torpağa çevrilməsini gördük. Şuşaya, Laçına, Kəlbəcərə işğaldan azad etdiyimiz bütün başqa rayonlarımıza və bu gün artıq həm də Xankəndiyə qədər yayılan Əla Həzrət Ədaləti azad torpaqlarımıza binaların, yolların, inşa edilən məktəblərin, məscidlərin timsalında necə toxum kimi səpildiyini gördük. İnsanlarımız, keçmiş köçkünlərimiz 30-35 il əvvəl canını götürüb qaşdığı yerlərə qayıdılar. 30 il ərzində Azərbaycanın Bakı başda olmaqla, demək olar ki, bütün şəhər və kəndlərinə qarışaraq yenilənmiş, mənə bir-birinə qovuşmuş. Bir rayonu yox, bütün Azərbaycanı özündə birləşdirən qaydanlarımız yeni vətəndaş, yeni Azərbaycanlı mahiyyətinə malik olublar. İndi ona görə Qarabağ yalnız qarabağlı deyil, həm də azərbaycanlıdır. Geri qaytardığımız torpaqlardaşılar cana gəlir, dirilir. Dağınıq, ünvansız, ölümdən qaçaq kösk karbonlarını ünvanlı, yaşamğa doğru, nizamlı kösk karbonlara əvəz elədi. Və indi Aşbalar, Maşbalar bunu, bu qələbə bayraqlarını, azadlığın möhtəşəm mənzərələrini bizə bağışlamaq istəmir. Aşbaya görə də, Qərb'in bütün qərəzli strukturlarının məntiqinə, istəyinə görə də bu bayraq burada durmamalı idi. Bəli. Onların hesabınca zəfər tağı Onların məğlubiyyət simzəmləri isə bizim olmalı idi. Ona görə Azərbaycanı təziq altında saxlamaq istəyirlər. Çünki əgər əbəllər 20 faiz üstündə olmayan yarımçıq Azərbaycandan çəkinirdilərsə, onun uğurlarını qısqanırlarsə, güclətli olacağı təqdirdə Avropanın güclü dövlətlərinə rəqib olacağından ehtiyatlanırlarsa, indi artıq öz ərazi bütövlüyü və dövlət suverenliyini təmin etmiş, 100 faizlik olmuş Azərbaycanın gələcəyindən xəfa düşüblər. Ukraynanda başına Eyni fəlsəfəyə görə yön açılır. Avropanın əraziyəcə ən böyük dövlətini Avropa Birliyiində o güdrətdə, o gücdə görməyi arzulamırdılar. Ona görə darmadağın edərək, zəiflədərək, müqəvvə gününə salıb yalnız ondan sonra hansı formada bəlkə də qəbul etdik deyə düşünürlər. Türkiyədə eyni səslə illərlə Avropa ittifaqına ağılları danışır. Müxtəlif təxribatlarla bu böyük dövlətin içində qarşılıqlar, vətəndaş müharibələri salmağa çalışırlar ya fito terroru ilə. Bu alımın yanında seçki ərəfəsi və ya sonrası təbii ictimai hadjazı inqilabə çevirliş müstəvisinə daşımağa cəhdlər etməklə. Elə Türkiyənin bu saatkı dollar lirə problemi də qərbi müxtəlif masalarda hazırladığı Erdoğan'ın təbricidirsək, sosial terror cəhdidir. Deməli, Azərbaycanın Aşpada məruz qaldığı təzyiq də bizim respublikadan Ukrayna, Ermənistan Gürcüstan düzəldə bilməyən Qərbin geniş miqyaslı, intensiv və ekstensiv əməliyyatının daha bir mərhələsidir. Azərbaycanın Qaraqabax qələbəsi onların Qaraqabax məğlubiyyətidir. Gözdağı kimi qarşılarındayıq, ağrıdır və əbəd ağrıdıracaq. İndi isə qeyda Aşpanın Azərbaycanın nümayəndə heyətinin etimadnaməsini təsdiq etməməsinə. Absurdun bunun oyanısı olmaz ki. Əslində Azərbaycan Aşpanı etimadsız elan etməlidir. Və təkcə onu yox, bütün belə Avro qurumları Avro təşkilatları özünü başqa dövlətlərin rəisi, direktor kimi aparan bu sələbçi zehniyyəti. Çünki Azərbaycanın bütün fəlakətlərinin səbəbi belə avropacılıqlardır. Onların dovşan təzə kurslarıdır. Baxın özünü ən aşağı yerdə qoymuş. Avropa Şurasının Parlament Assambleyası bir yandan Frank Schwabe simasında və ya sifətində bəyan edir ki, AŞBA münaqişə həll edən təşkilat deyil, başqa bir yandan isə artıq başa çatmış, həll edilmiş Qarabağ məsələsini yenidən xortlatmaq üçün var gücüylə çalışır. Ortada həm də bir əxlaq, ləyaqət məsələsi var. Ola bilsin ki, eyni cinslərin nikahını LGBT prinsiplərini orta məktəblərdə tədris etməyimizi bizdən tələb edən, bunu etməyəndə isə Azərbaycanə sanksiya tətbiq ediləcəyi ilə təhdid edən qərb burumlarının beyni üçün bunu anlamaq, milli dəyərlərimiz və vənəbi prinsiplərimizi bir anlayış kimi qəbul etmək çox çətindi. Amma milli ləyaqət, milli qürur bütün prinsiplərin fövqündədir. Və bu ləyaqətin azman nümunəsini bu günlər Türkiyə parlamentinin NATO-dakı nümayəndətlərinin rəhbəri Məhmud Şavuşoğlu nümayiş etdirdi. O Sosial şəbəkə hesabında açıq yazdı: "Mən çox təəssüf elirəm ki, Avropa Şurası Parlament Assambleyası Azərbaycan nümayəndə heyətinin üzvlərinin etimadnaməsini təsdiq eləmiyib. Bu, həqiqətən də Aşbanın reputasiyasına ağır zərbədir. Ümid elirəm ki, Avropa Şurasının təsis prinsiplərinə əsaslanan əməkdaşlıq və dialoqa üstünlük verməyən, regionda sülh və sabitliyə xidmət etməyən bu qərar ləğv ediləcək. Aşba bu səhvi tez bir zamanda düzəltməlidir." Mövlud liyageti, mövlud ehlagı, mövlud dəyanəti milli məntiqi varisliğe sökenir. Çünkü onun ötürü Azerbaycan hemşe hem de Türkiye olup, Azerbaycan'ı o özü kimi koruyub. Benim olan Azerbaycan'ındır, Azerbaycan'ın olan da benimdir. Kardeşim biz iki devletiz ama bir milletiz. Tabii ki kardeşlerimiz bizde ne varsa faydalanacaklar. Azerbaycan gidip de Ermenistan topraklarına saldırmadık. 30 yıldır göm, göz yumduğunuz hatta bizzat desteklediğiniz Ermenistan'ın işgal ettiği toprakları geri aldı Azerbaycan. Hakkını hukukunu aldı. Sahaya indi Türk'ün gücünü gösterdi. Çavuşoğlu'nun mevlut günü bugün veya bir gün değil ki. 2016. iliydi. April dövüşleri gedirdi. Biz cephede, daha doğrusu Leletepe'de işleyirdik. Ve onun paylaştığı tweet'i de ele cephede aldık. Her zaman kardeş Azerbaycan'ın yanındayız. Nə vaxt, hansı mövzuda bizə ehtiyac duyarsa, biz Azərbaycanın yanındayıq. Məhmud Çavuşoğlu BMT tribunasında da bir Azərbaycan idi. 23 sentyabr 2019-cu il. Baş Assambleyada İslam Əməkdaşlıq Təşkilatı Ermənistanın Azərbaycana qarşı təcavüzünə dair kontakt qrupun iclasında Ermənistanın qeyri-qanuni münasibətini bir daha qınadıq. Kontakt qrupunun haqlı mübarizəsində Azərbaycana dəstək üçün önəmli olduğunu vurğuladıq. Cənab Çavuşoğlu AŞPA-nın açıq beyləbirliklər yayan toplanışında Azərbaycan əleyhinə qəbul edilən qətnamədə səslənən iddialara hələ neçə il əvvəl cavab vermişdi. Xatırlayaq. 44 günlük müharibə sentyabr ayının 30-u. Azərbaycan 3 gündür ki, hərbi hərəkətlərə start verib. Azərbaycan prezidenti İlham Əliyevin qardaşı, Türkiyənin prezidenti Erdoğan'ın sonadək Azərbaycanın yanında yığıq deməsindən dərhal sonra Çavuşoğlu nu eşitdik. Azərbaycan bu məsələni meydanda həll etmək istəsə, biz bütün imkanlarımızla onun yanında olacağıq. Azərbaycanın bir istəyi olarsa, lazım olanı edərik. Və sonra da belə davam elədi. Zəfərə hələ var idi. Oktyabr ayının 6-sında Məhmud Şavuşoğlu belə bir tweet paylaşdı. Lazım olanda bir dövlət kimi davranacağımızdan heç kimin şübhəsi olmasın. Türkiyə Azərbaycandır, Azərbaycan da Türkiyəyə. Sonra döyüşlər artıq Şuşa ətrafında gedirdi. Müzəffər Ali başkomandan İlham Əliyev bütün dünyaya onun ayağı sürüşkən diplomatiyasına, nəhiq mediyasına, təkbaşına sians keçirdi. Lider tarixi missiyasının həlldici mərhələsində qardaş Türkiyənin, qardaş Ərdoğanın dəstəyini hiss eləyirdi. Bu zaman həm də Mövlud Çavuşoğlu misilsiz idi. 4 Noyabr 2020. Azərbaycanın ərazi bütövlüyü üçün hamımızın amma "əgər" demədən səsimizi çıxartmağımız yönündə çağırış edirəm. İkilə standartlar olmamalıdır. Gürcüstan və Ukraynanın ərazi bütövlüyünü və suverenliyini necə qoruyuruqsa, Azərbaycanın da hüquqlarını qorumalıyıq. Azərbaycan sadəcə beynəlxalq səviyyədə tanınan əraziləri üzərində təkrar nəzarəti bərpa etmək istəyir. Ermənistan işğalə son verməli və qəsdən mülki şəxsləri hədəf alan və atəşkəs razılaşmalarını pozan hücumlara görə məsuliyyət daşımalıdır. Sanki iki xarici işlər nazirimiz var idi. Ərdoğan Türkiyəsinin Bütün mühüm işlər üzrə naziri deyə biləcəyimiz Çavuşoğlu idi o. 2020-ci il 10 noyabr Ermənistanın kapitulyasi aktı imzaladığı gün. Ötən gecə atəşkəs imzalandı. Bunun necə izləniləcəyi və nəzarət ediləcəyi məsələsi var. Bunlar müzakirə olunur. Biz həmişə meydanda da, masa arxasında da Azərbaycanın yanında olmuşuq. Bundan sonra da biz qardaş Azərbaycanın yanında olacağıq. Bu Azərbaycanın böyük qələbəsidir. Cənab Çavuşoğlu həmişə belə idi. Elə Aşqabağda son sənədə Azərbaycan əleyhinə qətnaməyə imza atmaqla haqq-ı ədalətə qarşı çıxan separatçı kürd partiyasının sözünü 2020-ci ilin 24 noyabrında demişdi. Bu günə qədər Ermənistan Azərbaycanın işğal edilmiş ərazilərindən çəkilsin dedinizmi? Heç bir zaman Dağlıq Qarabağ Azərbaycan torpağıdır. Ermənistan burdan çəkilsin demədiniz. Və ya 44 günlük müharibə zamanı atəş xəttindən onlarla kilometr aralıqda yerləşən dinc yaşayış məntəqələrimizi bombardman edən Ermənistana onun himayədarlarına ünvanlanmış bu bıçaq sözləri yadımıza salaq. Ermənistan hərbi cinayətlər törətməkdə və dinc əhaliyə qarşı qırğın törətməkdə davam edir. Günahsız insanları, o cümlədən uşaqları qətlə yetirir. Bu vəhşiliyə səssiz qalmaq bu qətillərə ortaq olmaq deməkdir. İnsanlıq payı olmayanlar törətdikləri cinayətlərə görə cavab verəcəklər. Can Azərbaycanın daimi yanındayıq. Məhmud Çavuşoğlu hər yerdə Azərbaycanlı. Sadəcə özü boyu da Azərbaycanlı idi. BMT-də olduğu kimi Avropada da. Ermənistan işğal etdiyi Azərbaycanın torpaqlarından çəkilməsi gerekiyor. Və tüm bunlara rəğmen, yani işğal edən ülke Ermənistan olmasına rəğmen, iyul ayında da saldıran Ermənistan oldu. Geçtiğimiz günlerde yine saldıran Ermenistan oldu. Yani çözümsüzlük Ermenistan'ı cesaretlendiriyor. Bu oydu. Bizim doğma mevludumuz. Öz liyakatinin ədalətinin arxasınca düşüb gedən vicdanlı, dürüst devlet adamı. Muharibədə olduğu kimi davadan sonra da var gücü, bütün ruhu ile çalışırdı. Muharibəni udmuş Azerbaycan'ın sülhü də udması namine çalışırdı. Bölgenin istikrarı ve kalkınması için çok önemli projelerin hayata geçirilmesi. Ve daha da önemlisi Azerbaycan'ın Ermenistan'a yaptığı teklif. Nedir o teklif? Kapsamlı bir barış anlaşması teklifinde bulundu Azerbaycan. Yani zaferi kazanan taraf, güçlü olan taraf karşı tarafa diyor ki kalıcı bir barış anlaşması imzalayalım. Bir daha aramızda çatışma olmasın. Mevlut Çavuşoğlu'nun mövqeyi adalete, konstruktivliğe, Avropa maraqlarının da bir cərayan mənbəyi olaraq məs Azərbaycan adlı haqq şəbəkəsinə qoşulma kontekstinə əsaslanırdı. Qafqaziyada, Cənub Qafqaziyada kalıcı barış istiyoruz. Azərbaycanın bu addımlarını dəstəkliyoruz. Azərbaycanla Ermənistan arasında bu al alanda atılacak olumlu addımları da destekliyoruz. Və o bunu yalnız Azərbaycanı düşündüyünə görə etmir. O bunu Azərbaycan kimi düşündüyünə görə edirdi. Biz onun 2020-ci ildə oktyabr ayının 6-sında üç rəngli bayrağımla məsud yaşa səninlə Azərbaycan deyə Azərbaycanın himnini paylaşdığını heç vaxt unutmamalıyıq. Məhmud Çabuşoğlunun Ashbaya sərt cavabı sıradan bir jest deyil. Cənab Çabuşoğlunun Azərbaycana dəstəyini biz Ashbanın sərsem qətnaməsinə qədər də duyurduq. O tweetlərinin hər sətrini qurşuna çevirməyi bacarırdı. Yuxarı Qarabağ Azərbaycandır. Dünya haqlının, yəni Azərbaycanın yanında yer almalıdır. Azərbaycanın haqlı davasını hər yerdə müdafiə edəcəyik. Kədərdə də, sevincdə də, bu gündə, sabahda yan-yan ayıq. Üç rəngli bayrağınla məsud yaşa Azərbaycan. Bu doğma duyğular, rüeydən gələn sözlər bir millət, iki dövlət prinsipinin bir nəfərin, bir həqiqət adamının timsalında ən parlaq nümayişi idi. 2020-ci ildə Qələbə həftəsində Məvlud Çavuşoğlu Azərbaycana Prezident İlham Əliyevlə görüşə 2 dəfə gəlmişdi. 5 gün içində 2 dəfə. Noyabrın 1-i və Noyabrın 6-sında. Cənab Çavuşoğlu Şuşa azad ediləndə belə bir post paylaşmışdı. Azərbaycanın mədəniyyət paytaxtı, qədim Şuşa şəhərinin azadlığı mübarək və uğurlu olsun. Bayraq günündə şanlı Azərbaycan bayrağı bir daha əyməməyə üzrə Şuşa'da da dalğalanacaq üç rəngli bayrağınınla məsud yaşa Azərbaycan. Cənab Çavuşoğlu İlham Əliyevə həmişə sayın Cumhurbaşkanım deyə müraciət edir və biz də ona eyni səmimiyyətlə cənab nazirimiz deyə bilirdik. Çünki o hamımızın naziri idi. Deməli yer kürəsində ədalətli qələbə qazanan bütün haqq adamlarının naziri Məvlud Çavuşoğlu Azərbaycan üçün müharibədən sonra da çalışır. Məvlud Çavuşoğlunun açıqlamaları, tweetləri, hərəkətləri Ona görə xüsusi təsir gücünə malik olur ki, o dünyanı, o cümlədən də Avropanı çox yaxşı tanıyır. Nə vaxtsa vitse prezidenti olmuş Aşpasını da, Avropa İttifaqını da. Egoist siyasi düşüncə, özünü başqa dövlətlərdən üstün tutmaq, yeni sələpçilik ideologiyasının əsiri olmaq, ikiyüzlülüyü, riyanı, üzdə bir, arxada başqa sifəti təbliğ etmək, Avropanın maraqlarını xidmətçilərinin ayağına durmaq, öz milli maraqlarını qoruyanları isə ayaqlamaq. Məğlubu qəlib kimi qəbul etmək, haqlı qalibi isə məzs ədalətli qələbəsinə görəcəz alandırmaq meyli. Məhmud Şavuşoğlu bütün bunları öz təcrübəsindən bilir və bütün meydanlarda, platformalarda sadəcə haqqı qoruyur. O yaxşı bilir ki, Qoca Qitə İslamofobiya pandemiyasından peyvənd etdirmək fikrində deyil. Məhmud Şavuşoğlu terrorun düşmənidir. Terrora qarşıdır, sərtdir, güzəşsizdir. O terroru hətta İslam dövləti törətsə belə Ötən ilin əvvəlində İran İslam Respublikasındakı səfərliyimizə terror hücumu baş verəndə Mövlud Şavşoğlu anında meydana çıxdı. Öz siyasi əzəməti, şəxsi ləyaqəti ilə. Mövlud Şavşoğlu siyasi tərcüməhalının əsas hissəsi boyunca Azərbaycanın yanında, daha doğrusu içində olub. Qarabağ uğrunda aparılan 30 diplomatiya mübarizəsi ilində də ərazi bütövlüyü və dövlət suverenliyi üçün apardığımız 44 günlük müharibə və 24 saatlıq antiterror əməliyyatı zamanındadır. Bu gün də səhərdə bel olacaq. Bir sözlə Məhmud Çavuşoğlu tərzi, qardaşlıq, dürüstlük, haqlılıq tərzidir. Beynəlxalq arenada bu saat Məhmud Çavuşoğlu kimi açıq mövqe bildirənlər ədalətin haqqının tərəfində çəkinmədən dayananlar o qədər çatışmır ki, onlar o qədər azdı ki. Biz Xankəndidən 2023-cü ilin sentyabr ayının 20-sinədək regional separatizmin paytaxtda olmuş bir şəhrin En hündür yerinden bakan da yeniden 1992'nin fevral hocalısını, dert ve matem paytaxtımızı görürük. Ve mevhud Çavuşoğlu da burada bizimledi. Ermenistan'ın sivillere saldırması yeni değil. Ermenistan'ın tarihine baktığınız zaman hocalı da 630'dan fazla çocuk kadın dahil insanları nasıl e, unharca katlettiğini e, görebilirsiniz. Və burada hüququn da, ahlakın da, eee, hər kəsin, eee, hər şeydən öncə, eee, Azərbaycanə bu anlamda dəstək verməsi gerekiyor. Diləliklə, bir halda ki, işğala artıq son qoyulub, insanlığa qarşı ən böyük cinayətlərdən birinin, Qara Qabx və ətrafı boyda dəhşətli hadisənin üstə açılıb, deməli, AŞPA Avropada insan hüquqlarının təftişinə bəlkə elə Xocalıya gəlməkdən başlamalı idi. Bu gün qar Amə 32 il əvvəl qan tarlaşı olmuş bu ağappaq səhifədən yenidən başlamalı idi. Ağa ağ, qaraya qara deməyi bacarmalıdı. Aşba, Avropa. Bax o zaman yalnız o zaman sadəcə Çavuşoğlu mövludun vicdan, ləqəət, ədalət gününə yox, bütün dünyada vicdanın, ləqəətin, haqqın mövlud gününə danışacaq.